Salam əziz şagirdlər, əziz abituriyentlər, xoş gördük sizləri. Bugün fevral ayının 15-i OTK-nın və Müstəqil Qiymətləndirmə Mərkəzinin birgə təşkil etdiyi buraxılış sınav imtahanının Azərbaycan dili suallarının izahına baxacağıq. İzaha keçməzdən əvvəl həmişə nə edirdiniz? Kanalımıza abunə olmaq və videomuzu bəyənməyi unutmayaq. Çünki sizin də bizə edə biləcəyiniz ən yaxşı şey bu ola bilər. Bəyənən əllər var olsun. Və bu arada abunə olan hər kəsə imtahanlarda uğurlar arzulayıram. Və inşallah bax bu elanımıza diqqətinizə çatdırım. Deməli sürət qruplarımız mart ayından etibarən başlayacaq. Artıq qeydiyyat var. Bilirsiniz ki, bəlkə də Respublikada ən yüksək nəticələrdən bir çoxu keçən il bu qrupdan çıxıb, blok sürət qrupundan. Artıq qeydiyyatımız başlayıb, indidən qeydiyyat olmaq lazımdır, xüsusən də ədəbiyyata. Çünki Azərbaycanın belə yer məhdudiyyəti olmur, ədəbiyyatda məhdudiyyət olur. Cəmi hər fəndən 2 qrup açırıq. Ona görə də mütləq indidən qoşulmağınız məsləhətdir. Burada həftənin 3 günü proqram üzrə göstərilir, amma həftə sonları qəşəng, möhtəşəm yarışlar olacaq. Siz istəsəz də, istəməsəz də həftə və ərzində verilənləri mütləq eləməli olasınız. Çünki həftə sonundakı yarışlar o qədər, belə deyək də, möhtəşəm olacaq ki, məcburən oxuyasınız. Oxumayan uşaqdır belə, bura girib oxumaq istəyəcək. Ona görə də mütləq, hələ məsələn, burada işləyəcəyiniz blok sınaqlarını demirəm. Keçən il eyni ilə qəbula düşənlər, eyni suallar, baxın paylaşmışam, kanalımızda var. İstəsəz girib baxa bilərsiniz. İstər Azərbaycan dili, istər ədəbiyyat. Məncə bundan o tərəfə yoxdur. Yəni, ən gözəl qrup budur. Həftədə də canlı şəkildə dərslərimiz 3 dəfədir və eyni zamanda ədəbiyyat dərslərində xüsusən sual cavablar filan nə desəz var. Yəni, ətraflı məlumat verdim məncə, kifayət qədər bilənlər bilir onsuz da qrupumuzu. Keçək suallarımızın izahına. Bu arada indi də buraxılış sürət qrupumuza və sınaq qrupumuza da indi də qoşula bilərsiniz. Onlar hələ də davam edir. İlk sualda nə deyir? İşlənmə yerindən asılı olaraq müxtəlif cür tələffüz oluna bilən sözlər hansılardır? Bu bilirik ki, işlənmə yeri nə deməkdir? Məsələn, sonu q, k və yaxud da g tipli samitlərdir. Məsələn, b, d, g, c, bunlar da aiddir. b, d, g, c. Məsələn, bu samitlərlə bitən sözlər özündən sonraki sözdən asılıdır. Məsələn, danışıq səsi desək, səsi. Burada q səsi x kimi tələffüz olunacaq. Çünki səs sözü samitlə başlayır. Danışıq azalır desək, azalır. Deməli, burada nə olacaq? A ilə başladığına görə bu olacaq q. Yəni, özündən sonraki sözün təsiri var. Çəltik sözündə də. Çəltik becərirəm desəm, becərmək sözü samitlə başladığına görə çəltik olacaq. Çəltik. Çəltik ağacı desəm, bilmirəm, olur, olmur. Y olacaq, çəltik. Çünki ağac sözü saitlə başlayır. Nəhəng, şir desəm k olacaq. Nəhəng, çünki şir sözü samitlə başlayır. Nəhəng adam desəm, g olduğu kimi qalacaq, nəhəng adam. Yəni, cavabımız olur 1, 4, 5. O da B variantı. Özündən sonrakilərin təsirindən dəyişənlər bunlardır. İkinci sualımızda nə deyir? Hansı ifadə həm frazoloji birləşmə, həm də sərbəst söz birləşməsi kimi işlənə bilər? Bu çətin sual deyil, ona görə üstündə çox qalmayacağım. Digər variantların heç biri həqiqi mənada düşünülə bilməz, ancaq frazolojidir. Məsələn, cavab Y variantıdır. Çünki əldən düşmək həqiqətən yorulmaq mənasını verir, frazoloji kimi. Bir də qələm əldən düşdü, olacaq nə? Həqiqi mənada olacaq. Digərlərində həqiqi məcazi məna görmürük. Tərkibində həmciz üzvlər olmayan hansı cümlələrdə tabesizlik əlaqəsindən istifadə edilib? Deməli, üzv olaraq həmciz üzv yoxdur, amma tabesizlik əlaqəsi var. Hirs gələr, göz qızarar, hirs gedər, üz qızarar. Deməli, gələr nə? Hirs, qızarar nə? Göz, gedər nə? Hirs, qızarar nə? Üz. Deməli, burada üzvlər olaraq həmcinslik yoxdur, amma tabesiz mürəkkəb cümlələrin arasında, hər cümlənin arasında tabesiz əlaqəsi var. Pislik etmə, yaxşılıq et, bunu kim eləyir? Sən. Sən pislik etmə, sən yaxşılıq et. İki xəbər ortaq mübtədə var deyə bu həmcins xəbər sayılır. Bu bizim cavabımız deyil, çünki həmcins üzvlər olmayan deyib. Amma burada var axı. Cavabımızın biri idi. Qəzəbi yalnız şəfqət və məhəbbətlə yatırmaq olar. Özümə qalsa uşaqlar, burada olar sözünü ayrıca cümlə yüz götürəcəkdim. Çünki elmi qrammatikada da belədir. Amma Dövlət İmtahan Mərkəzinin topluda bir dənə sualında o cür gedib deyə, bilmirəm, bilərəkdən ya bilməyərəkdən, bax, bunu belə götürüblər. Yatırmaq olar, deməli, nəyi? Qəzəbi, necə? Şəfqət və məhəbbətlə.
Düzdürmü? Daha doğrusu, hə, necə, nə tərzdə, şəfqətlə, məhəbbətlə. Bax, burada həmciz üzv var, üzv, düzdürmü? Ona görə də bunu çıxacaq cavabdan. Əslinə qalsa yenə deyirəm, amma özümə qalsa mən onları ayrıca götürərdim, bunun hamısını tərkib. Elmi qrammatikada da elədir. Sadəcə Dövlət İmtahan Mərkəzinin götürdüyü kimi götürək. Tənbəllərin işi sözdədir. Sözdədir nə? Tənbəllərin işi əməldədir. Nə? Zəhmətsevərlərin işi. Burada da tabesiz mürəkkəb cümlədir. Görürsünüz. Cümlə üzvünün həmcinsliyi yoxdur. 2 cümlə var. Hər birinin özünün mübtəda xəbər olmaqla. Cavabımızın biri bu olacaq. Yəni həmcins üzv olmayan, amma tabesizlik əlaqəsi olan cümlə biri də budur. İnsanı məhv etmək olar, ona qalib gəlmək olmaz deyir. Məhv etmək olar kimi insanı, qalib gəlmək olmaz kimə ona. Bu cümlədə də ortaq mübtəda yoxdur deyə xəbərlər həmcins sayılmır. Yəni mürəkkəb cümlədir bu da. Tabesiz mürəkkəb cümlədir. Cavab olacaq 1, 4, 5 A variantı. Növbəti sual. Hecalarından birinin tərkibində 2 leksik şəkilçi olan sözləri müəyyənləşdirin. Baxın, hecalardan birinin tərkibində sözlərin tərkibində 2 leksik axtarmır. Ha, birdən başqa cür başa düşərsiniz. Baha, bahalaşdı. Bağlayıcı. Düzdürmü? İndi görək hansı hecanın tərkibində olacaq. Yorğunluq, soyuqqanlı. Sonra göyərtmədi. Baxın burada. Göyər. T. 2 dənə şəkilçi var ikinci hecada. Köçürtsün. Köçürtsün. Burada da köçməkdən köçürmək yaranır. Köçürməkdən köçürtmək. Deməli, 2 dənə leksik də burada var. Baxın, ikinci hecalarında 2 leksik var. Qəşəng sualdır ha. Yəni, ola bilər siz çətinlik çəkərsiniz, amma qəşəng sualdır, yaxşı sualdır. Çaşqınlıq. Mehribancasına. Düzdür. Buna heç bir hecaya fikir verin, 2 şəkilçi yoxdur. Şumladır. Bağışladıq. Heç bir şəkil. Bir dənə burada var, dık. 2 şəkilçi. Burada da var. Amma onun da ikisi leksik deyil. Bizə nə deyib? 2 leksik. Y yazanlar ona görə çıxır. Burada 2 leksik yoxdur axırda. Bax, məsələn, bunlar qrammatikdir. Burada biri leksik, biri qrammatikdir. Nəysə ki, cavab oldu C variantı. Köməkçi nitq hissələrinə aid hansı sözlər yerinə görə bitmiş fikir, yəni cümlə kimi işlənə bilər. Deməli, köməkçi nitq hissələrindən bitmiş fikir ifadə edənlər hansılardır? Təbii ki, modal sözlər, nidalar, ədatlar söz cümlə kimi işlənir. Əlbəttə deyə bilərik, məsələn, bir sualın cavabını. Gedirsən işə? Əlbəttə. Hə. Başqa nə deyə bilərəm? Heç nə. 1, 4 cavabımız deməli B variantı. Ədat, modal sözlər, nida. Söz cümlə kimi işlənə bilər. Bax, onları götürməliyik. Sonra növbəti sualımıza baxaq. 6-cı sual. Gəlsə getsin, gəlsə, sasə ilə bağlanıb. Bilirik ki, şərt budaq cümləsidir bu və deməli, budaq cümlə birincidir. Yəni, sxem olaraq belədir. Düzdürmü? Dayan, keçsin. Sən dayan, o keçsin. Bu isə tabesiz mürəkkəb cümlədir, uşaqlar. Deməli, baxın, tabesiz mürəkkəb cümləndə sxem belədir. Komponentləri bərabər hüquqludurmu? Hər ikisi. Xeyr. Birinci bərabər hüquqlu deyil, tabelidir. İkincisi isə bərabər hüquqludur. Bu cavab deyil. Bir qrammatik əsasdan ibarətdir. Hər biri mürəkkəb cümlə olduğu üçün qrammatik əsasları fərqlidir. Həmcins xəbərlidirmi? Heç biri həmcins xəbərli deyil, yəni mürəkkəb cümlələrdir. Komponentləri yalnız intonasiya ilə bağlayıb, amma burada sasə var. Belə deyil, yanlışdır. Quruluşca mürəkkəblərmi? Baxın, cavab budur. Hər iki cümlə quruluşca mürəkkəb cümlədir. Sxemlərini də görürsünüz. Biri tabesiz, biri tabeli. 7-ci sualda nə deyir bizə? Hansı cümlədə hal şəkilçisi qəbul edən sözlərdən hər biri fərqli nitq hissələrinə aiddir? Hal şəkilçisi qəbul edən sözlərdən hər biri fərqli nitq hissəsidir. Məsələn, vətənin taleyi hər bir insanın, hal şəkilçisi qəbul edən 2 dənə söz tapdım, 12-si də isimdir. Atdım. İnsanlıq dərsi, heç burada ümumiyyətlə hal şəkilçisi yoxdur. Həyat insanlıq dərsidir. Yaxşı danışmaq, bacarığın səni, yox, bircə dəqiqə. Yaxşı danışmaq, bacarığın, sənin bacarığın, mənsubiyyətdir bu. Səni onlardan fərqləndirir. Deməli, burada 2 dənə söz var hal şəkilçili. Səni onlardan. Biri əvəzlikdir, biri də, bu da əvəzlikdir. Bircə dəqiqə. Hə. Bu da deyilmiş cavabımız. Deyir ki, insanın
gözəlliyi onun sadə davranmasındadır. Deməli, insanın yelkaldadır, isimdir, onun əvəzlikdir. Deməli, yelkaldadır. Davranmasında, davranmaq, bu da məstərdir. Deməli, isim, əvəzlik, məstər, feil. Deməli, cavabımız budur, fərqlidir. Yəni, hər biri fərqli nitq hissəsidir, hal şəkilçili sözlər. Gənclər qocalardan nəsihət dinləyir. Burada qocalardan sözü var. Başqa da bir söz yoxdur. O da sifətli, eyni nitq hissəsi kimi götürə bilərik. Yəni, bir dənə nitq hissəsi var da. Nümunənin tərkibində hansı söz çıxarılsa, vergül işarəsinin sayı dəyişməz. Aha. Afərin, igid oğul. Əlbəttə bilirik ki, başımızı ucaltsın. Nə? Afərin, igid oğul. Əlbəttə bilirik ki, başımızı ucaltdın. Hə, ucaltdın. Hə, deməli, burada hansı sözləri çıxarsaq? Məsələn, afərin çıxarsaq, bu vergül olmaz. Onu ataq. Oğul sözünü çıxarsaq, afərin, igid. Yenə vergül qoyacaq. Heç bir şey dəyişməyəcək. Deməli, biri cavabımızın 2-dir. Əlbəttəni çıxarsaq, vergülün ən azı bir azalacaq. Onu da çıxara bilmərik. Bilirik ki, kini çıxarsaq, uşaqlar, onsuz da burada vergül qoyacağıq. Niyə? Çünki bilirik, xəbərlər arasında vergül qoyulmalıdır. Deməli, biz 2 və 4-ü götürəcəyik. 2 və 4-ü. O da A variantı olacaq. 2 və 4-ü çıxarsaq, heç bir vergül falan dəyişməyəcək. Növbəti 9-cu sualımıza baxaq. Hansı cümlədə xəbər sintaktik əlaqənin aslı tərəfi deyil? Xəbər sintaktik əlaqənin aslı tərəfi deyil. Xəbər sintaktik əlaqənin aslı tərəfi deyil deyəndə o vaxt olar ki, o cümlədə mübtəda olmaz. Biz də mübtədasız cümlə axtaracağıq. Bizi həmişə mehribanlıqla qarşılayırlar. Baxaq, qarşılayırlar kimi bizi nə vaxt, həmişə, necə, mehribanlıqla. Elə cavabımız A variantı olacaq. Burada mübtəda yoxdur. Hər şeyi öncədən planlaşdırmaq lazımdır. Lazımdır nə? Hər şeyi öncədən planlaşdırmaq. Burada xəbər mübtədəyə tabe olacaq. Ümumiyyətlə, xəbər yalnız mübtədəyə tabe olur deyə sintaktik əlaqə baxımından. Ona görə biz burada mübtədasız cümlə axtarmalıyıq. Buraların axşamları sərin olur. Sərin olur nə? Buraların axşamları siz yaratmaq, qurmaq üçün yaranmışsınız. Yaranmışsınız kim? Siz. Mübtəda xəbər var. Həyat onun qədrini bilənlərindir. Onun qədrini bilənlərindir. Nə? Həyat. Hamısında deməli mübtəda xəbər gördük. Nəticədə oldu A variantında mübtəda xəbər yoxdur deyə orada xəbər ancaq əsas tərəf olacaq. Cümlələrin birində müraciət bildirən sözün ifadə vasitəsi ümumi qrammatik məna baxımından fərqlidir. Deməli, müraciət bildirən sözlər nədir? Xitablar. Xitabların da ifadə vasitəsi, məsələn, burada övladlarım, isimdir, Qarabağ, isimdir, vətən, isimdir, gənclər sifətdir, cavablı variantıdır, dostlar da isimdir. Deməli, hər bir xitab isimdən ifadə olunub, bir dənəsi sifətlə. Beləliklə, uşaqlar, keçək mətnlərimizə. Mətnlərimizə keçməzdən əvvəl bir daha xatırladım ki, uşaqlar, baxın, bu qrupumuz, sürət qrupumuz başlayır artıq. Daha doğrusu blok üçün başlayır. İndidən qeydiyyatdan keçməyiniz məsləhətdir, möhtəşəm bir qrupdur. İnanın ki, bunu nə üçünsə demirəm, ətrafınızda yəqin ki, bu keçən il bizdə sürət qrupunda olan uşaqlar var, onlardan maraqlana bilərsiniz. Bəlkə də Respublikada belə bir qrup yoxdur. Yəni, o qədər can yandırıb, o qədər material işlədib. Yəni, düşünün, hər mövzuya uyğun seçmə sualları, nələr düşə bilər deyə seçilir, özümüz seçirik. Belə. İndi, uşaqlar, baxın burada. Bu belə. Mətni oxumayanlar üçün bir daha baxın. Yavaş-yavaş ekran saxlayıb oxuya bilərsiniz. Aha, mətnimiz bundan ibarətdir. Yarısı da buradadır. Görürsünüz buranı da. Ekran saxlayıb oxuyun. Keçək suallarımıza. Mən çox da vaxt itirməkdə istəmirəm. 11-ci sualda deyir, hansı nümunə mətnin plan bəndi ola bilməz? Aha, plan bəndi ola bilməz. Qonşuların söhbəti var idi mətndə. Cəbhədən gələn zəng də var idi. Bank işçisi qız danışırdı. Yaşlı adama hörmət, bankda hörmət edirdilər məsələn. Gecikmiş yardım məsələsi yoxdur. Gecikmiş yardım, kim gecikmiş yardım var ki? Qocaydı yardım edən orduya, o da gecikdirməmişdi. Yanlış anlaşma var. Bankda bir də o qonşusunla söhbətində də yanlış anlaşma görə bilirik. Bu da var. Deməli, B variantı yoxdur uşaqlar. Mətnə əsasən hansı sualı cavablandırmaq mümkündür? Hikmət kişi hansı nəqliyyat vasitəsindən istifadə etdi? Bunu bilmirik, mətndə yox idi. Hikmət kişi kart nömrəsini əzbər bilirdimi? Bunun cavabını verə bilərik ki, xeyr. Bəli. Çünki əzbər bilmirdi, kağızı verdi orada ki, buradan oxu. Döyüşlər hansı şəhərdə gedir bilmirik. Hikmət kişi fonda nə qədər pul verdi, onu da bilmirik. Bankomat şəhərdə yerləşirdi, yoxsa kənddə, bunu da dəqiq bilmirik. Deməli, B-nin cavabını verə bilərik. Üzərində rəqəm yazılmış hansı ifadələr həqiqi mənada işlənmişdir? Baxırıq üzərində rəqəm yazılmış ifadələrimizə nədir? Bunlar
Ha, müharibə gedir. Müharibə gedirsə məcazidir, biri çıxırıq. Kefi duruldu məcazidir, çıxırıq. 3-də deyir ki, kötük üstündə oturdular. Həqiqətən oturmaq olar. 3-ü götürəcəyik həqqi məna. 4-də deyir ki, söz kişini yaralayıb. Sözün yaralaması məcazidir, bilirsiniz. Kostyumunu geyinibsə həqiqətən geyinib. 3 və 5 götürəcəyik uşaqlar. Deməli cavab olacaq Y variantı. Həqqi mənada işlənən budur. Növbəti sualımıza baxaq. Hə. Mətnə əsasən Hikmət kişiyə aid olmayan fikirləri müəyyənləşdirin. Təsərrüfat işləri ilə məşğul olur. Lap mətnin birinci cümləsindən görürük bunu. Evdə tək yaşayırdımı? Yox. Evdəkilərə deyir ki, mən paltarlarımı hazırlayım. Ona görə bu yanlışdır. Cəbhədəki nəvəsi üçün darıxmışdı. Cəbhədə onun nəvəsi var idimi? Bircə dəqiqə görün bu hikmət hansıydı? Uşaqlar. Bir dənə baxın, bir dənə ola bilər. Mən qarışdırmış olaram. Qonşusu Nemət kişini görüb hal əhval tutdu. Nə var, nə yox? Cəbhədən nə deyirlər? Hə, Nemət kişi idi qonşusu, özü də Hikmət kişi idi, hə? İşləri qarışdırıram, heç. Deməli, nə deyir? Təsərrüfat işləri ilə bəli, məşğul olurdu dediyimiz kimi. Sonra evdə tək yaşayırdı mı? Yox, paltarlarını hazırlayan varsa deməli üstü yaşayırdı. Cəbhədəki nəvəsi üçün darıxmışdı, cəbhədə nəvəsinin olduğunu görməmişik. Kartını itirdiyi üçün başqasının kartından istifadə etdi. Xeyr, kartını itirməmişdi, kartını verdi ora. Qarşılaşdığı adamların ən azından ikisinin evində cəbhədə olan şəxs vardı. Bunu biz dəqiq əslində deyə bilmərik. Baxın, niyə deyə bilmərik? Əslində qalsa bu da o qədər doğru cavab deyil. Səbəb nədir? Biri dəqiq bilirik. Bankdakı qızın yoldaşı hərbidə idi, amma qonşunun nəvəsidir. Nəvəsi onlarla bir yerdə yaşayırmı, yaşamırmı? Bunu mətndə bilmirik. Amma burada yaşadıblar. Bir yerdə yaşadıblar. Ona görə 2-3-4 olacaq əslində cavabımız. Yəni bir problem deyil. Cavab çıxır. Amma 5-də biraz elədən düşünüb səhv çıxartmaq olar. Şərhlərdən biri qarşısına işarə qoymuş sözün mənasına uyğundur. Məncə oradakı sözümüz nə idi? Fond. Fond nə deməkdir? Fond rahat bir sualdır əslində. Fond vəsait, ehtiyat vəsait yığılan resurs yığılan nə deyilir? Bax buna baxın, ümumi mənada müəyyən məqsəd üçün toplanmış, ayrılmış vəsait və ehtiyat resurs. Bunu deyə bilərik, fond budur. O biriləri fond deyil, başqa şeylərdir. Aha, deyir ki, çərçivədə verilmiş ifadələr əsasında cədvəli tamamlayın. Bir qovmaq, deyir düşmənləri qovurlar. Bir də qaşqabağından nə yağır deyirdik. O görüm onun qaşqabağını tapa bilirlərmi? Hə, üzündən yorğunluq yağan. Məcazidir də uşaqlar. Bilirsiniz də onu. Deməli, nə yazırsınız bura? Hə, qaşqabağından qovmaq. Mətndə işləndiyi funksiya. Deməli, qovurlarsa, düşməni qovuruq. Bu nə mənada verir ki? İndi çaşdım. Bura qədər çaşmamışdım. Həqiqətən qovur da düşməni mənə görə. Deyir, düşməni qovuruq. Torpağımızdan qovuruq. Həqiqətən də qovurlar da. Onu məncə informativ götürərəm. Düşmənləri qovmaq. Fikirləri beynimdən qovdum. Bu məcazi olar. Hə, qovmaq sözünü mən informativ götürəcəm. Deməli, düşmənləri qovmaq həqiqətən qovurlar. Yağmaq, üzündən yorğunluq yağır deyir. Bu poetikdir, poetik. Aha. Başqa üslubu funksiyada işlədilməsi. Məsələn, bu gələn fikirləri beynimdən qovdum deyə bilərəm. Fikirləri beynimdən qovdum. Burada başqa funksiyada işlənir, yəni poetik funksiyada. Yağmaq sözündə məsələn mart ayında qar yağır deyək. Qarın yağması və yaxud da göydən yağan qar yeri ağartmışdı. Yağan o mənada işlədə bilərik ki, informativ olsun. Bunu da buraya yazırsınız, vəssalam. 17-ci sualda insanlar hadisələr haqqında tələsik dəqiqləşdirmədən qərar vermək yanlışdır. Bunu kim haqqında demək olar? Qərar vermədi. Bunu əslində mətndə iki şəxslə əlaqələndirmək olar. Bir, deməli, bank işçisi, bank
Bank işçisi, nədir adı? Qız. Bank işçisi. Qız. Və bir də qonşu Nemət idi, hə? Hə, Nemət kişi. Nemət kişi deyir ki, sən nəhayda, cəmaət nəhayda. O, bəlkə də kişi, Hikmət kişi bəlkə də pulu nə üçün istəyirdi? Cəbhədəkilərə göndərmək üçün, maaşını alsın, pensiyasını alsın, göndərsin ora. O da deyir, sən nəhayda, cəmaət nəhayda. Bir, bununla əlaqələndirə bilərsiniz ki, insanlar hadisələr haqqında tələsik qərar verdi Nemət kişi. Amma bilmirdi ki, Hikmət kişi bunu cəbhəyə göndərmək üçün deyir. Bir də bank işçisi olan qızla əlaqələndirə bilərsiniz ki, o da deyir ki, bankomat çöldədir, get çöldən al. Hə. Amma bilmir ki, kişi pul göndərmək istəyir. Sonradan ona peşman olur, hətta gözündən yaş axır, ağlayır, eləyir. Deməli, bunlarla əlaqələndirə bilərsiniz. Sonraki 18-ci sual. 18-ci sual üslub xüsusiyyətləri deyir. Biomüxtəliflik yerdəki bütün canlıların bu elmi mətindir. Elmi. Əsas mətnimiz nə idi? Bədii mətn. Əsas mətnimiz bədii mətn idi. Ona görə bura yazırsınız. Mətnin üslubu xüsusiyyəti. Deməli, məcazlıq, obrazlıq, emosionallıq, təhkiyə. Bax, bura yaza bilərsiniz. Burada yazırsınız ki, deməli, məntiqlik, ardıcıllıq, dəqiqlik, konkretlik, termin sıxlığı, terminlərdən istifadə. Bunu deyə bilərsiniz. Ortaq cəhətdə yazırsınız ki, funksional üslubdadır, ədəbi dil nümunəsidir. Bu iki cümləni yazsınız, əla. Salam, bunu çox da qalmayaq üstündə. 19-da deyir ki, altından xətt çəkilmiş hissədəki məlumatlara əsasən həmin sözlərin müəllifi olan obrazın xarakterik xüsusiyyətlərini yazın. Yəni, burada altından xətt çəkilmiş ifadəmiz nədir? Əmican, siz ayaq üstə dayanmışsınız, yorularsınız. Həmin adamın nə xüsusiyyəti var? Bax, məsələn, həmin adam bankda işləyən o birinci həmsöhbət olduğu qız, yoldaşı hərbiçi olan deyil, o birisidir, qıraqdakı qızdır. Onun haqqında deyə bilərik, böyüyə hörmət var. Hörmət edəndir. Həssasdır. Düşüncəlidir. Diqqətcildir. Baxın, diqqətcildir. Və s. Yəni, uşaqlar. Başqa bir şey yazmışsınızsa, şərh bölümündə yazarsınız. Mən də cavablaya bilərəm. Ya da ki, bəyənmə vuraramsa, bilin ki, düzdür. 20-ci suala baxaq. Nöqtələrin yerinə uyğun gələn ifadə yazırıq. Burada da nə deyir? Hə. Deməli, haradaydı nöqtə? Hə. Burada bir nöqtə var. Deyir ki, cəmaət nəhayda, sən nəhayda. Sən nəhayda. Bax, buraya yaza bilərsiniz onu. Bu isə yazın. Sən nəhayda, cəmaət nəhayda, sən nəhayda. Ay qızım, mən pul göndərmək istəyirəm. Mən pul göndərmək istəyirəm. Bax, bura deməli yaza bilərsiniz o nöqtələrin yerinə. Burada da nöqtələr var. O yardım fonduna deməli, bala, mən əsgərlərimizə pul göndərmək istəyirəm. O yardım fonduna çatacaq. Məsələn, çatacaq. Hə, burada bunu yaza bilərsiniz. Vəssalam, belə gedəcək. Başqa yox idi ki, nöqtələr yenə. Məncə yox idi, elə olar idi. Üçünü də dedim, uşaqlar. Növbəti mətnimizə baxaq. Növbəti mətnimiz avar çəkmə mətnidir. Bu mətndə istəsəz bir dənə ekranı saxlayıb oxuya bilərsiniz. Mətnin bir balaca hissəsi də buradadır. Bunu da görürsünüz. Aha. Növbəti sualımıza baxaq, 21-ci sual. Deyir ki, mətndə qədim rəsmlər hansı fikir üçün əsas hesab olunur? Qədim rəsmlər haradaydı? Qoybustan qayaüstü rəsmlər deyir. Orada da insanların avarlı qayıqdan istifadə etməsi. Elə mətndə konkret özünü yazıb orada. Deməli, bu cavab B variantıdır. Asan bir sualdır. Burada da deyir ki, İngiltərədə, Azərbaycanda. Bax, bu maraqlı bir sualdır, uşaqlar. Belə suallar düşmə ehtimalı bu il var. Çünki bu suallar yeni bu formada salınıb. Məsələn, deyir ki, Azərbaycanda və İngiltərədə. Qayaüstü rəsmlər var idi Azərbaycanda. Bəli, İngiltərədə bu haqda məlumat verilmir. Sonra su idmanı burada yaranıb, Azərbaycanda yaranmayıb. Bu yanlışdır. Avarlı İngiltərədə yaranmışdı desən.
Avarlı qayıqlardan istifadə olunub, ikisində də var. İdmançılar Olimpiya oyunlarında iştirak ediblər. Olimpiya oyunlarında ikisində də var da, ortaq cəhət deyə bilərik. Bunda yanlış fikirdir. İndi biz deməli, nə yazacağıq burada? Bunları, bu səhvləri 2 və 4-ü əvəzləməliyik. Deməli, buradan tapırıq 2, 4 hansındadır? Y variantındadır. Əslində elə tapan kimi cavab alınır. Amma burada baxın, 2-nin yerinə nə yaza bilərik? Böyük avar çəkmə bazası yerləşir. Bura yaza bilərik Azərbaycana, çünki Mingəçevirdə var idi. 4-ü də yaza bilərik İngiltərə üçün. Akademik qayığın vətənidir. Vətənidir. Bəli, onu da yaza bilərik onun üçün. Onun yerinə onu yaza bilərik. Deməli, beləliklə cavabı tapdıq. Su slalomu idman növünə aiddir. Sakit ancaq bol sulu çaylarda təşkil olunur. Xeyr, dağ çaylarında, gür sulu çaylarda olurdu. Yarışlar burulğanlı dağ çaylarında keçirilir deyə bilərik. Komanda üzvlərinin tərkibi 8 nəfərdən təşkil olunur. Bunu məncə başqa bir şeyə deyirdim. Bir dənə yenə baxacağım. Baydarka və kanoelərdən istifadə olunur. Özünəməxsus çətinlikləri var deyə bilərik. Bizə nə deyir burada? Növünə aid 2-5 var mı cavabımızda? Neysə, qoy ona baxın, dəqiq olsun. Baxın, o haradaydı? Baydarka. Hə, bax burada. Deməli, baydarka və kanoelardan avar çəkmənin bu yarışları hətta daşlı, qayalı, burulğanlı, Gürdağ çaylarından keçilir. Bəli, deməli, bunu da götürəcəyik. İdmançılar xüsusiyyətlər tələb edən belə yarışlar tapdıq. İndi belə eləyəcəyik də biz bunu. Buna götürəcəyik. Doğru fikir deyib. Sakit yox, bunu demişdik. Yarışlar burulğanlı dağ çaylarında keçirilir. Komanda üzvləri tərkibi 8 nəfər, bu deyil. Baydarka və kanoelardan istifadə olunur, gördük. Özünə məxsus çətinlikləri də vardı, gördük. Deməli, 2, 4, 5, o da D variantı götürəcəyik. Növbəti sualımıza baxaq, uşaqlar. Biraz sual belə pis düşüb. Mətnə əsasən qayıq, deməli, bu qayıqdan idman üçün istifadə edildiyi iddia etmək olmaz. Burada deməli bir kayakdır, kayakdan. Bir də plagondan. Digərləri var, kanoelardır, sonra baydarkalardır, bir də akademik qayıqlardır. 1-2 olacaq bunun cavabı 24-cü sualdır. Mən sizə deyim də onu nəyə görə götürürük. Bax, burada belə bir şey var idi. Deyir ki, Şimali Amerika hinduları indiki kanoelara oxşayan qədim piroqalarda bax bunu götürə bilərik. Piroqalar indi istifadə olunmur. Bir də qədim, bir də kayaklarda üzmüşdülər. Kayaklarda. Deməli, bunlardan istifadə edilmir indi. Ona görə də nə götürəcəyik? Deməli, onları götürəcəyik ki, onlardan müasir vaxtlarda istifadə edilmir. Deməli, nə? 1-2. Sonra deyir ki, mətnə əsasən doğru fikirlər deyil. Avar çəkmə istənilən coğrafi mühitə uyğundur, yanlışdır. Gərək su bol olsun, yanlışdır bu. İbtidai insanlar ilk dəfə qayıqla üzməyə başladığı vaxt avardan istifadə etmişlər. İlk dəfə odunu atırdılar suya, üstündə gedirdilər. Belə bir şey yoxdur, yanlışdır. Sonra kanoelarda avardan sükan kimi istifadə edilib. Bu var idi, kanoelarda istifadə edilmişdi. İdman qayıqlarında həm də sərnişin daşınır. Xeyr, belə bir şey ola bilməz. Bəzi qayıqlarda sükançı həm də rəhbərlik edir. Bu var idi. Orada ikinci o nə idi? Adı yadımdan çıxır onun. İkinci yazdığı. Bax orada var. 1, 2, 4 götürəcəyik. Bunlar qoy deyim də mən sizə lap sükan kimi istifadə etmək məsələsini deyim. 1, 2, 4 cavabımız B variantı. Bax bu baydarkalarda yox, şeydə kanoedə. Kanoedə deyir sükan kimi istifadə edilir. Var idi o. Deməli, cavab oldu nə uşaqlar? 1, 2, 4 yox idi. Burada deyir ki, mətndə üzərində rəqəm yazılmış ifadələr əsasında cədvəli tamamlayın. İfadəni əvəz edə bilən ifadə, üzərində rəqəm yazılmış ifadələri tapırıq. Birincisi, həmin ifadələr hansılardır görək? Hansılardır?
Məskən salan, məskən salmaq, yaşamağa başlamaq deyə bilərik. Məskən salmaq. Bir də nədir ikinci sözümüz? Tapsam. Belə olanda xoşum gəlmir də mətndən. Axtarırsan, az qalırsan xoş qədəmə çıxasan ki, bunu tapda mənim üçün. Xoş qədəmə çıxacam indi uşaqlar. Hə, adlı sanlı. Adlı sanlı idmançılar, yəni tanınmış. Məskən salmaq, məskən salmağa nə yazacağıq bura? Deyim də mən sizə. Hə, məskən salmaq, deməli, əvəz edə bilən yaşamağa başladı. Yaşamağa başlamaq. Nəysə, başlamaq. Bir də yurt yuva salmaq da yaza bilərsiniz yerinə. Bir də adlı sanlı, buraya yazırsınız tanınmış. Qarşılığın işləndiyi cümlə. Məsələn, dostum tanınmış idmançıdır və yaxud da filan yerdə yaşamağa başladı, məskən saldı. Bu mənada işlədə bilərsiniz. Sonra mətndəki nöqtələrin yerinə uyğun ifadələr yazırıq. Orada da nə deyirdi? Hansı nöqtələr idi o? Bir dəqiqə bağışlayın. Hə, burada deyir ki, idmançılardan kimi xüsusiyyətlər tələb edir belə yarışlar? Tələb edən belə yarışlar. İndi bura nə artıra bilərik? Məsələn, cəsarət, çeviklik, güc, qüvvə və s. belə bir şeylə yaza bilərsiniz. İdmançılardan özə iki ifadə yazmalısınız. Arada vergül var. Məsələn, cəsarət və çeviklik kimi deməli, xüsusiyyətlər tələb edən belə yarışlar və yaxud da cəsarət və güc kimi belə bir şey. Yazırsınız ora, həmin suala, 27-ci suala. Avar çəkmə idmanı ilə məşğul olma. Baxın, avar çəkmə idmanı ilə məşğul olmağın faydaları. Faydaları nədir? Baxın, bura yazıb. Görün, mən sizə mətndən deyim. Deməli, deyir ki, avar çəkmə idman bədəni möhkəmləndirir, qol və kürək, qarın əzələlərini inkişaf etdirir. Bax, bunları yazırsınız, kifayət edir. Elə cavab konkret mətndə var. 28-29-cu suala da baxaq. Burada da deyir ki, uşaqlar, belə bir şey verib, 2 dənə ifadə verib. Bədən tərbiyəsi və idman sahəsində dövlət siyasətinin əsas prinsipləri aşağıdakılardır. 3 nöqtə nə bilim nə. Bu, konstitusiyanın maddələrinə oxşuyur da, belə deyək. Bu, rəsmi işgüzardır. Rəsmi işgüzar, düzdürmü? Sonra, indi bu deyir ki, çərçivədəki mətn əsas mətnin üslubu səciyyəvi xüsusiyyətinə uyğundur, uyğun deyil. Yazırsınız 2, yəni uyğun deyil. Çünki bu rəsmi işgüzar üslubdadır, əsaslandırmasına yazırsınız. Bu verilmiş çərçivə mətni rəsmi işgüzar üslubdadır, əsas mətn isə publistik üslubdadır. Bunu yazırsınız, qutarıb gedir. Deyir ki, nöqtələrin yerinə uyğun fikirlər yazın. Keçmişdə müddanı verib. Keçmişdə Şimali Amerikada da müxtəlif qayıqlardan istifadə olunub. Şimali Amerikada bayaq göstərmişdim. 1 və 2. Bunu yazırsınız. Deməli, nə yazacaq ora? Konkret bir şey yazacaq. Müddanın əsaslandıran fakt bax bunlardır. Deməli, Hindular indiki kaneolara oxşayan qədim piroqalarda üzürdülər. Bir, bunu yazırsınız. 2 də Eskimoslar isə baydarkaların qədim forması olan kayaklarda üzmüşdülər. Bunu yazırsınız. Cavab olaraq konkret cavablardır. Və beləliklə də nə olmuş olur? Bitmiş olur. 30-cu sual idi, eləmi? Bəli. Uğur olsun uşaqlar hər birinizə. Sonda bu qrupumuza qoşulmağı tövsiyə edərək inşallah növbəti sınaqlarda görüşmək ümidi ilə sizdən ayrılırıq. Hələlik, lap belə şey kimi danışmayı, veriliş aparıcılar kimi. Özünüzə yaxşı baxın.